Bakı Mühəndisliyi Universitetində Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl münasibəti ilə Azərbaycan uğrunda Həmrəyliyi adlı əyləncəli bədii tədbir keçirilib. Universitetin rektoru Profesor Havar Məmmədov Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl münasibəti ilə müəllim və tələbələri təbrik edərək xoş arzularını çatdırıb və bildirib ki, bu tarix milli birliyin yaradılmasının başlanğıc nöqtəsidir. Ulu öndər Heydər Əliyevin Azərbaycançılıq fəlsəfəsini, Azərbaycançılıq ideyasını yaşadanlar bu birliyə, bu həmrəyliyə öz töhfələrini verirlər. 1991-ci ildən Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev tərəfindən qəbul olunmuş qərarla keçirilən bu bayram indi dünyanın 100-ə yaxın ölkəsində yüksək səviyyədə qeyd olunur. Dövlət başçısı İlham Əliyev tərəfindən xalqımızın birliyi, həmrəyliyi üçün mühüm işlər görüldüyünü diqqətə çatdıran rektor, indiyədək 4 dəfə xaricdə yaşayan azərbaycanlıların müstəqil Azərbaycan Respublikası ilə əlaqələrini daha da möhkəmləndirilməsi, dünya azərbaycanlıları arasında birliyin və həmrəyliyin təmin olunması, habelə Azərbaycan icmaları, cəmiyyət və birliklərin fəaliyyətinin gücləndirilməsi və əlaqələndirilməsi ilə bağlı məsələlərin müzakirə edilməsi üçün dünya azərbaycanlılarının qurultayı keçirildiyini qeyd edib. Sonda bu bayramın Azərbaycan qürurunu mənliyində yaşadanların bayramı olduğunu vurğulayan rektor tədbir iştirakçılarını bir daha təbrik edib. Tədbir universitetin mədəniyyət şöbəsinin təşkilatçılığı ilə tələbələrin ifasında bir-birindən maraqlı rəqs nömrələri, səhnəciklər və mahnılarla davam edib. Qeyd edək ki, 1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin Heydər Əliyevin sədrliyi ilə keçirilən iclasında 31 dekabrın Dünya Azərbaycanlılarının Həmrəyliyi Bayramı kimi qeyd olunması barədə qərar qəbul edilib. Dekabrın 25-də Azərbaycan Respublikası Ali Soveti dekabrın 31-ni Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü elan olunması barədə qərar qəbul edib. Həmrəylik günü milli birlik, Azərbaycana məhəbbət, milli mənəvi dəyərlərimizə hörmət, vətənə bağlılıq hisslərini özündə təcəssüm etdirir. Dünya Azərbaycanlılarının Həmrəylik gününüz və yeni iliniz mübarək. Əli Mansurov, Fuad Şərbətov, İmran İmrani, ETV Xəbər.